Instagramda bir dənə qardaş var. Düzdür, bütün fikirlərinə qatıla bilmirəm, amma çox fikirləri maraqlıdır. Fərqli tərzdən yanaşır. Belə deyək, nə deyirlər ona? Fəlsəfi tərəfdən yanaşır. Haqlı olduğu məqamlar da var. Dünən səhvlərimizə bir dənə videosu qalıma çıxdı. Deməli, şeydir. Bu kitab satanlara kimsə, belə deyək. Şahid eləyib ki, şahid deyəndə nə bilim, dərd yanıb ki, ben niyə kitab almırlar falan filan. Gedib onun yerinə makyaj, nə deyirlər ona, makyaj malzemələri, məhsulları alır. Bu da izah edir ki, qardaş cəmaət şeydir, yeməyə çörək tapmır. Maraqlı statistikalarda paylaşır ki, öyle şeydir. 50% gəlirin Azərbaycan əhalisi şey verir, yəni yeməyə verir. Yəni bu adam qarnını dolandırsın, yoxsa teatra bilet mi alsın, nə bilim kinoya bilet mi alsın, sonra kitab mı alsın, neynəsin də, yəni 50% yeməyə verəndən sonra 50% də digər xərclər vəssalamda qutardı. Yəni mədəni inkişafa, şəxsi inkişafa bir pul qalmır. Haqlıdır. Yəni digər ölkələrdən də misal çəkişəm, həm 10%, 15%, maksimum 20% olmalıdır. Belə baxanda haqlıdır. Yəni mən də istəyirəm ki, maksimum 10%, gəlirin 10%-in şey verəsən. Belə deyək də, yemək içməyə, o da ki, keyfiyyətli də, ki, bu zındır diskant marketlərdən zaten bir şey almayasın. Amma dünyada belə bir həqiqət var ki, yəni elə bir düzen qurulub ki, yəni əksəriyyət bu nə edir? Deyək ki, xaricdə yaşayırıq da, belə deyək. Burada gəlirin 50%-ini şey verirsən, kiraya. Nə bilim, belə yaxşı qazanırsansa 40%-in, 30%-in, nə bilim, çox belə top səviyyədəsənsə daha 25%, 30% belə verirsən ki, buradakı şirkətlərdə işləyirsənsə, belə deyək. Amma qida ucuzdur. Qida ucuzdur. Gəlirin maksimum, nə bilim, 15-20%-in qidaya verərsən. Digər aktivliklərdə əslində şey qalır, belə deyək. Pul qalır ki, sən digər aktivliklərdə istifadə edirsən, amma kira belimizi qırır, qardaş. Gəlindən 50% kiradır. Gələk Azərbaycan məsələsinə. Azərbaycanda niyə belədir? Azərbaycanda qəribə bir hadisə var. Deməli, cavanlığımda qalan təlimlər keçirdim. Təhsil Nazirliyi, nə bilim ola, İdman Nazirliyi, Gəncə falan təsməkan. Yəni, pulsuz tədbirdir. Deyirsən ki, gəl iştirak elə, nə bilim, təlimdir, tədbirdir, nəsə də, treninqdir. Deyir, mən oradan nə qazanırsam? Acındır, sən buradan nə qazanarsan? Qazanarsan, nə bilim, bir network qazanırsan, nə bilim, yan yördəndəkinə baxarsan, özə bir şey qazanarsan, dünya görüşü, nə bilim, bir iki dənə cümlə işlərsən, gələcəkdə harcısı istifadə edirsən.